Bu Mars missiyalarından hansı Marslı kinofilminin sujet xəttində mühim rol oynayıb? Düzgün cavab A variantı. Günəş sistemimizdəki ən vulkanik obyekt hansıdır? Düzgün cavab B variantı. 12 oktyabr 1994-cü ildə Magellan kosmik aparatı hansı ilki gerçəkləşdirib? Düzgün cavab A variantı. Saturnun P2 Enceladda həyatın əsas tərkib hissəsi hesab edilən hansı molekul tapılıb? Düzgün cavab C variantı. Ötən il NASA-nın Juno missiyası Jüpiterin P2 Ganymed'in səthində nə müşahidə etdi? Düzgün cavab B variantı. Son sualın cavabını şərh bölməsinə gözləyirik. Müasir böyük partlayış nəzəriyyəsini hansı astronom formalaşdırıb?